Artıq günlərdə ki, Saatlı rayonunun kəndlərinin sakinlərinin etiraz videoları sosial şəbəkələrdə gündəm mövzusudur. Əsas gəlir mənbələri heyvandarlıq və əkinçilik olan kənd sakinləri susuzluq ucbatından əsas qazanc yerlərini itirmiş olurlar. Bugün Saatlı rayonunda millət vəkili olan Əziz Ələkbərli özünün Facebook səhifəsində artıq Saatlı rayonunda kanallara su gəldiyini, buna da ən çox uşaqların sevindiyini yazıb. Məsələ ilə bağlı rayonun fermer təsərrüfatçılarından olan Şamil Hacıbəyli ilə əlaqə saxladıq. Fermer millət vəkilinin hansı əsasla bunu yazdığını bilmədiyini dedi. Əkinlərinin susuzluqdan məhv olduğunu deyən Şamil Hacıbəyli, bu problemin kökünün son vaxtlar dövlətin fond torpaqlarının məmurlar tərəfindən əkilməyə başlandığını, kanallarda olan bütün suların da oradakı yaradılan əkin sahələrinə yönləndirilməsi olduğunu bildirdi. Hələ ki, bu həqiqəti əksilətdirmir. Saatlı rayon Azad kənd kəndi rayon mərkəzindən 40 kənardadır. Bu kəndin yeganə məşğuliyyəti əkinçiliklə maldarlıqdır. Əkinçilik üçün su yoxdur, maldarlıq üçün otlaq sahəsi yoxdur. Yəni, belə suvardan imişliyə qədər, saatlıdan salyana qədər olan dövlət fond torpaqları veriblər əkin altına, arazı suyun göndərirlər ora. Orada demək olar ki, misal sindir pambıq olur. O pambığı suvarırlar. Pay torbalarında 50-60 sindir pambıq veren yerler üstünden yanır. Həmin o 5-6 sindir pambıq veren yerler de hamısı sıxortalanır ve alikaklar tarafından. Ve sabah yalandan sənədləşdirilir, suvara bilmədi. Dövlətdən kompensasiya da alacaklar. Ama həqiqi əkin sahələri ki var, Sovet dövrünün drenaj kollektor səviyyəsi çəkilib, orası verilmir. Əziz Ələkbərov nəyə istinad edir bilmirəm. Şəxsən mən deyirəm ki, kanallarda su yoxdur. Biraz gümüş arxıda su veriblər. O gümüş arxıda doludur. Cənnətlərdə o torpaqla doludur. Düzdən gedir və bir sonra o su versən leyin arxın dibində gedəcək. Yəni əhali çox çorluq çəkir, əziyyət çəkir. Heç içməli su da yoxdur. Heç heyvanlar içəri su da yoxdur. Əziz Ələkbərov nəyə əsaslandır mən bilmirəm. O səhv məlumat düzgün deyil. Millət vəkili Əziz Ələkbərlinin köməkçisi ilə əlaqə saxlasaq da, zəngimiz cavabsız qaldı. Münasibət öyrənmək üçün su təsərrüfatı və Melorasiya İdarəsinin mətbuat xidməti ilə əlaqə saxlamağa çalışdıq. Bu qurumda vətəndaşların əziyyətinin puç olduğu, susuzluqdan şikayət etdikləri bir vaxtda suallarımızı cavablandırmaqdan imtina etdilər. İndi əsas məsələ Şekspirin dediyi ölüm ya ölüm yox, onun bənzətməsi olmalıdır. Yəqin ki, məmurlar ya susuz xalq. Bax, budur əsas olan.